Bərdə rayonunda dəhşətli qətl hadisəsi baş verib. Oğul atasını bıçaqlayaraq öldürüb. Hadisə rayonun Mirzəxan kəndində qeydə alınıb. Belə ki, rayon sakini 1969-cu il təvəllüdlü ruhi xəstə olan Mustafayev Namiq Əkbəroğlu, yaşadığı evdə atası 1936-cı il təvəllüdlü Mustafayev Əkbər Kərimoğlunu mətbəx bıçağı ilə ürəyindən vuraraq öldürüb. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.